Acı ölüm. Sibircan ve kızı Melisa gözyaşlarına boğuldu. RTV Haber 7'yə istinadən xəbər verir ki, məşhur müğənni Sibircan uzun illər köməkçi olan Cengizhan Sabuncunun dəfn mərasiminə gözyaşlarını saxlaya bilməyib. 55 yaşında dünyasını dəyişən Sabuncunun cənazəsi bugün günorta namazından sonra Zincirli Kuyu qəbristanlığında dəfn edilib. Sibircan Cengizhan Sabuncunun son səfərində tək qoymayıb. Dəfn mərasimində müğənninin övladları Engin Can Ural və Melisa Ural da iştirak edib. Sibircan dəfn mərasimində dayanmaqda çətinlik çəkib, dostunu itirməyin acısını hiss edən Sibircan və qızı Melisa dəfn mərasimində göz yaşlarına boğuldu. Səhhətlərində problem yaşayan rəqqasə Tanyeli və müğənni Cenk Eren də Cengizhanın son səfərinə yola salıblar.